Mərkəzi Bank səlahiyyətləri çərçivəsində inflyasiyanı məhdudlaşdırmağa çalışmışdır. Pul siyasetinin əməliyyat çərçivəsinin təkmilləşdirilməsi üzrə bir sıra tədbirlər görülmüşdür. Mərkəzi Bank sektorda mövcud izafi likvidliyi özünün sərəncamında olan pul siyasəti alətləri ilə sterilizasiya etmişdir. Ümumilikdə tədbiq olunan yeni pul siyasətinə görə sterilizasiya portfelinin həcmi 3,9 milyard manat artaraq 6,4 milyard manata çatmışdır. Böyük nailiyyət kimi onu qeyd etmək istəyərdim ki, ilk dəfə olaraq banklar arası bazar yaranmışdır. Bizim də hədəfimiz keçən ildən bu idi. Və banklar arası repo faizləri artıq Mərkəzi Bankın faiz dəhlizinə daxilində hərəkət edir. Bu o deməkdir ki, banklar arası qısa müddətli pul bazarında faizlər faiz dəhlizin dəyişiminə ilk dəfə olaraq reaksiya verməyə başlamışdır. Bu da faiz dərəcənin transmissiyası üçün, bizim uçot dərəcəmizin transmissiyası üçün çox vacibdir. Mərkəzi Bankın maliyyə sabitlik siyasəti və nəzarət tədbirləri maliyyə sektorun stabil fəaliyyətinə və ödənişlərin fasiləsizliyinə yönəldilmişdir.